Maraqlı fakt. Dünyaca məşhur Novil qardaşları Bakıda ilk 100 minlərini neft quyularını qazaraq qazanmışdılar. Daha bir maraqlı fakt. 53-53 nömrəsinə boş SMS göndərən hər bir insan heç kimə və heç nəyə quyu qazmadan Azercell-dən 100 min manata qədər qazana bilər. 53-53-ə tam pulsuz boş SMS göndər və Azercell-dən hər gün 1000 manat, hər ay 10 min manat, üstəlik 25 min, 50 min və super priz 100 min manat qazanmaq imkanı əldə et.